Azərbaycanda məhsul yığımı başa çatmış sahələrdə təkrar qarğıdalı əkinləri aparan fermerlərə dəstək veriləcək. Nazirlər Kabineti təkrar qarğıdalı əkinləri üçün toxum təminatına dəstək məqsədi ilə Kənd Təsərrüfatı Nazirliyinə 5 milyon manat vəsait ayırıb. Bəs fermerlər vəsaiti hansı qaydada və nə zaman ala bilərlər? Ətraflı süjetdən biləcəyik. Əkin növü bəyan edərkən təkrar qarğıdalı yetişdirməyi seçən fermerlərə dövlət dəstək verəcək. Sahibkarların diqqətini məhz bu sahəyə yönəltmək məqsədi ilə hər hektar üçün pul vəsaiti də ayrılıb. Sərəncama əsasən məhsul yığımı başa çatdıqdan sonra təkrar qarğıdalı əkinləri aparan fermerlərə hər hektara görə 60 manat olmaqla bir dəfəlik vəsait ödəniləcək. Bu vəsait fermerlərin qarğıdalı toxumuna olan tələbatını böyük bir hissəsini ödəmiş olur. Qarğıdalı əkinləri torpaq iqlim xüsusiyyətləri nəzərə alınmaqla suvarılan ərazilərdə aparılmalıdır və istər bu sahələrin seçilməsi, istərsə də sahələrin suvarma suyu ilə təmin olunması üçün artıq müvafiq dövlət qurumlarına, yerli icra hakimiyyəti orqanlarına tapşırıqlar verilibdir. Qarğıdalı toxum almaq üçün nəzərdə tutulmuş vəsait elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçmiş fermerlərə veriləcək. Bu sərəncam taxıl biçini başa çatdıqdan sonra boş qalmış sahələrdə təkrar qarğıdalı əkinlərinin aparılmasını stimullaşdırmaq məqsədi daşıyır və fermerlər toxumu özləri almalıdırlar. Dövlət tərəfindən ayrılan vəsaitin isə Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən fermer kartlarına köçürülməsi nəzərdə tutulur. Bu vəsait 2020-ci ildə bir dəfə olmaqla veriləcək. Dövlət Statistika Komitəsinin mayın 1-nə olan məlumatına görə, bu il 21 min hektar sahədə yazlıq qarğıdalı əkini aparılıb. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 14% artıqdır. Hazırda yazlıq qarğıdalı əkinləri davam edir. Vüsal Məmmədov, ITV Xəbər.